Və müharibə genişlənərsə Azərbaycan İrandan miqrant axınını qəbul etməyə hazırdırmı sualları da aktualdır. Yəni belə olan halda fikirlər var ki, İsrail bəyan edir ki, İsrail İrana mütləq şəkildə bir cavab zərbəsi endirəcək. Yəni bu hansı formada olacaq, nə vaxt olacaq, bunun bir açıqlaması yoxdur. Amma İsrail İrana zərbə endirəcəyi təqdirdə İranda yaşayan, yəni azərbaycanlılarla bağlı, onların ölkəmizə axını ilə bağlı narahat edici məqamlar var ki, yəni Azərbaycan dövləti milyonlarla miqrant axınını qəbul etməyə hazır olacaqmı? Buyurun. Afətən, məsələ burasındadır ki, biz hər şeyə hazır olmalıyıq. Amma düşünmək ki, İsrail götürüb İranın mülki insanlarını vuracaq, hərçənd ki, İrandan da İsraillə bağlı yersiz çox çağırışlar olur, siləcəyi yer üzündən, məhv edəcəyi siyanistlər, nə bilim nə, nə. Baxın, bu sonuncu hadisələrdə biz yeri gəlmişən sizlə, biz, digər dostlarımız mətbuat olaraq İranın diqqətinə çatdırmalıyıq ki, nə oldu baba? Deyirdiniz ki, siyanistlər Azərbaycan ərazisindən sizə hansısa bir təhlükə yaradırlar və yaxud da ki, bura yığışıblar, sizə hücum edəcəklər. Bir nəfərin cınqırı çıxdı və yaxud da ki, bir nəfəri gördünüz. Olmayan şey necə ola bilər? Bir də ki, mən düşünmürəm ki, İsrail indi 21-ci əsrdə götürüb sivil, yəni İran vətəndaşlarını bombalasın və onlar da elə məcburi köçkün kimi, qaçqın kimi hərə bir tərəfə qaçsın, onların da bir qismi sərhədi basıb Azərbaycan ərazisində gəlsin. Nəzəri baxımından, yəni biz bunları belə deyək də diqqətimizdə saxlamalıyıq. Amma praktiki baxımından bu mümkünsüzdür. Bilirsiniz, Afət xanım, o qədər bu mövzu o qədər genişdir ki, mən məcburam paralel olaraq bəzi məsələləri həmişə sizlə biz xarici məsələləri, Ukrayna məsələləri, Rusiya məsələləri müzakirə edəndə bizim dəyərli insanlarımız deyir ki, öz problemlərimizdən danışaq. Bəli, bizim də xeyli problem var. Bakı şəhərində, baxın, Bakı şəhərində nə boyda problemlər var. Sığınacaq siz var, siz, mən indiyə qədər bu yaşa gəlmişik. Bir dəfə məşq olub Bakıdakı sabah bir hava həyəcanı olanda siz Afət xanım və yaxud da mən Üzeyir Cəfərov hansı nöqtədə gedib daldalanacaq, bir saat, bir həftə və yaxud da ki, bir ay. Orada qida olmalıdır, orada normal şərait olmalıdır. Bir dəfə də, yəni bu məşq həyata keçirilməyib. Amma bilirsiniz, mən bu cür sözü deyəndə bəlkə də bəzilərinə biraz qəribə səslənir. İsraildə hava həyəcanı elan olunanda bütün vətəndaşlara, yəni o dərslər ləğv olunmuşdur, bütün vətəndaşlara demişdilər ki, hamısı sığınacaqlara yəni düşsünlər. Yəni, həyəcandır da. Kim bizə qarantiya verə bilər ki, sabah İran Azərbaycana qarşı hansısa bir axmaq hərəkət etməyəcək və yaxud da ki, bir başqa ölkə ilə Rusiyası olsun, nə bilim, bir başqası olsun. Biz hazır olmalıyıq. Dövlətin funksiyası, hökumətin funksiyası nədən ibarətdir? Sən bütün hadisələrə hazır olmalısın. Baxın, bəli, təhlükəsizlik tədbirləri gücləndirilməlidir. Bəli, bəli, Afət xanım, cənub sərhədlərində lazım olan iş görülməlidir. Cənub sərhədləri sabah qardaş bazılarımızdır, qohumlarımızdır. Sizin də, bizim də, uzaq dostlarımızın da yaxın qohumları var. İranda da, nə bilim, Turanda da, hər yerdə var. Yəni, insandır da sabah məcburiyyət qarşısında, yəni, əgər gəlsə, onu haradasa yerləşdirməliyik, haradasa müvəqqəti də olsa onları yedizdirməliyik, içizdirməliyik. Qardaş Türkiyə Suriyadan neçə milyon o məcburi qaçqınları, köçkünləri öz ərazisində yerləşdirdi. Yadınıza gəlir də, Afəqan, bu bizim yaxın tariximizdə olub. Kefindən eləmədi ki. Bugün dünyada hər şey qaynayır. Biz bugün, baxın, xəritəni gözümüzün önünə gətirək, dünya xəritəsini. Qabaq bir yerdə, iki yerdə müharibə olanda hamımız deyirdik ki, ay, müharibə. İndi hara baxırsan, hər yerdə alovdur. Bir dənə o çatmır ki, İran, nə bilim, bir hərəkət elədi. Mən yeri gəlmişim, bu mənim öz subyektiv fikrimdir. İranı əməlli başlı tora saldılar, Afət xanım. Əməlli başlı tora saldılar və İsrail mütləq mənada İranın nüvə obyektlərini, harada ki, o nüvə başlıqları hazırlanır, o obyektləri mütləq mənadan sıradan çıxaracaq. Çünki İran faktiki olaraq böyük bir səhvə yol verdi. O səhv də ondan ibarət oldu ki, onlar deməli İsrailin və onun tərəfdarlarının bəzi belə deyək də o necə deyək
qurduqları tələyə düşdülər. Yəni bunu açıq demək lazımdır, o tələyə düşdülər və İsrail də bunun cavabını verəcək. İsrailin bugün cavab verməsi üçün BMT Təhlükəsizlik Şurası sanki bir xeyir-dua verib. Yəni hüquqi nöqtəyi nəzərdən xeyir-dua verib. Mən paralel olaraq biz Qarabağı azad eləyəndə nə dedi? Deyirdi ki, BMT qətnamələrini icra eləyirdi. Yəni əlimizdə hüquqi sənəd vardı. Bu günləri İsrailə açıq təcavüz eləyən İranın cavab, yəni cəzalandırılması üçün İsrailin əlində sanki bir, belə deyək də, o icazə kağızı var. Yəni mən bunu biraz sadə dillə deyirəm. Ona görə demək istəyirəm ki, İsrail mütləq mənada İrana qarşı müəyyən addımlar atacaq. O bir gün olacaq, bir həftə olacaq, bir ay olacaq deyə bilmərəm. Çünki bu günləri Netanyahu'nun da taleyi iftihan asılı vəziyyətdədir. Onun müdafiə nazirinin də vəziyyəti iftihan asılı vəziyyətdədir. Çünki 6 aydır bunlar o Həmasla bağlı məsələni həll edib qutara bilməyiblər, girovları azad edə bilməyiblər. Bu günləri xeyli belə problemlərlə baş-başadır. Yəni İsrail, ona görə İsrail çalışacaq ki, bu nə qədər mümkündür bu prosesi uzatsın ki, sabah yəni nöqtə qoyulan kimi birinci sorğu-suala çağırılan şəxs İsrailin hazırki baş naziri Benyamin Netanyahu və onun komanda üzvləri olacaqlar, kabinet üzvləri olacaqlar. Buyurun, Afət xanım. Və siz də hesab edirsiniz ki, İsrail bunun qisasını mütləq şəkildə alacaq. Amma görünən odur ki, İran tərəfi də sakit durmur. Bu, İranın Azərbaycandakı səfirinin, İsrailin Azərbaycandakı səfirinə bir cavabı var idi. Yenə də hədə dolu cavabı idi, yenə də hədə var idi burada. Və sizcə İsrailin zərbəsi daha öldürücü olacaqmı? Çünki İran tərəfinin zərbəsi bəlli idi. Bunu şoa adlandıranlar da var idi. Elə Amerika tərəfindən bu zərbəni uğursuz kimi dəyərləndirdilər. Məsələn, rəsmi Vaşinqton, Amerika prezidenti Joe Biden səviyyəsində bildirdi ki, İranın əməliyyatları çox uğursuz oldu və atdıqları raketlər, dronlar heç İsrail ərazisinə düşmədi. Bu da nə ilə əlaqədar idi? İran özü bilələkdən belə bir taktika seçdi. Öncədən xəbərdarlıq etdi ki, baxın, biz atırıq və filan saatda artıq sizin ərazinizə yaxınlaşacaq. Yəni, bunun əslində qalsa özü İran cəmiyyətinə hesablanmış bir addım kimi görünürdü ki, yəni belə görüntü yaratdılar ki, güya ki, İsraili cəzalandırdılar bir neçə saatlıq hücum əməliyyatı ilə, amma ortalıqda olan bir gerçəklik də var. Sizcə, İsrail hansı addımı atacaq? İran kimi loyal addım atacaq? Çünki İranın İsrailə zərbəsi ciddi bir zərbə olmadı, ciddi bir dağıntıya da səbəb olmadı. Valla Afakhan bir misal gətirəcəm. Bu ermənilər yadınıza gəlir, fevral ayında bizim bir dövlət sərhəd xidmətinin əskərini yaraladılar. Bizim cavabımız necə oldu? Bir yaralı əskərimizə 4 ermənini gəbərtdi. İndi İran raketlər atdı, nə bilim, güya gəlir üstümüzə 72 saat əvvəldən xəbərdar elədi. Müharibə belə aparılmır. Bəlkə mollaların hərbi taktikası belədir, amma müharibə belə olmur. Müharibə qəfil, gözlənilməz olur. Necə ki, 41-45-də elan olunmadan səhər saatlarında, yəni faşist Almaniyası yəni əməliyyatlara başladı. Yəni, nə demək istəyirəm? Bu, bilirsiniz, buna müxtəlif yanaşma ola bilər. Yəni, hərə biri deyir şoudur, biri deyir, nə bilim, danışılmış oyundur. Siz bir hərbçi kimi, siz necə adlandırırsınız? Bunun adı nədir? Bunun adı sadəcə İran özün demək istədi ki, yo, mən nə isə eləmək istəyirəm, aya, gəlirəm, sən demə boş qazan kimi elə guruldadı və sakitləşdi. İndi İran cavabını alacaq, mən əlbəttə ki, dəstəkləmirəm, bir nəfərin də burnunun qanamasını istəmirəm, amma İsrailin silahları ilə İranın silahları bir deyildir. Gəlin açıq deyək ki, bu günləri dünyada hərbi sərgilərdə, yəni iki silah qoyulsa, hər halda mənə gəlir ki, onun yaxşılarından biri İsrail istehsalı olan avadanlıq olacaq. Və baxın, bayaqlar verilişin əvvəlində dedin ki, 99% həmin o raket və pualar ələ keçirildi. Ələ keçirildi. Yəni, zərərsizləşdirmək öz yerində ələ keçirildi. Yəni, İran sadəcə başını aşağı salmalıdır və etiraf eləməlidir ki, bu günləri İranın yəni, ağlı üçün deyil də İsrail mütəxəssislərinin hazırladığı silahla baş-başa gəlmək. Ona görə mən hesab edirəm ki, İran
Onsuz da bilirdi ki, nəticə olmayacaq. İndiyə kimi ay belə siləcəyik, yer üzündən dağıdacağıq. Bunlar nə bilim, siyanist dövləti olmayacaq. Hə, nə oldu? 300-ə yaxın raket nədir? Oyuncaqdır. Özü də dəyərinə baxın. Milyonlarla pul. Sanksiya altında olan, başa düşürəm, orada neft var, nə bilim, qaz var, biraz pul var Rusiyadakı kimi. Eyni ağlın yiyələridir. Yəni istəyir dini lider olsun, istəyir siyasi lider olsun, istəyirsə də onların həmkarı. Baxın, deyir su axar, çuxurun tapar. İranı kimlər dəstəklədi? Siz bayaqlar dediniz ki, Azərbaycan neytral mövqe tutdu. Elə də olmalıydı. Yəni, çox doğru, düzgün mövqeydi. Ona görə ki, yəni biz İran qonşumuzdur. Hərçənd o qonşudur ki, məscidlərdə donu saxlayan Ermənistana gecə gündüz dəstək idi və bu gün də yəni o dəstəyini davam etdirmək.